Göçədə dənli və texniki bitkilərin, meşələrin yağın təhlükəsizliyinin təmin edilməsi mövzusunda müşavirə keçirilib. 17 May 2023-cü il tarixdə Göçə rayon icra hakimiyyətində dənli və texniki bitkilərin yığılması, daşınması, saxlanılması və emalı dövründə yağın təhlükəsizliyi tədbirləri, eləcə də meşələrin yağın təhlükəsizliyinin təmin edilməsi mövzusunda müşavirə keçirilib. Müşavirədə Göçə rayon icra hakimiyyəti başçısının birinci müavini İkram Vəliyev, Dövlət Yanğın Nəzarəti Xidməti Aran Regional Dövlət Yanğın Nəzarət İdarəsinin rəisi Elnur Babayev, Göçə Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Elçin İsmayılov, rayon icra hakimiyyəti başçısının şəhər və kənd inzibati ərazi dairələri üzrə nümayəndələri, bələdiyyə sədrləri, fermerlər, aidiyyət idarə, təşkilat rəhbərləri iştirak edir. Seminar müşavirədə rayon icra hakimiyyəti başçısının birinci müavini, Fövqəladə Hallar Komissiyasının sədri İkram Vəliyev yanğın təhlükəsizliyi ilə bağlı görülən işlərdən, həyata keçirilən tədbirlərdən danışıb. İşi, qaz, su, digər icra nümayəndələri, bələdiyyələrimiz və məqsədlər bəllidir, ürünlərin regional idarədə bura gəlməsi, sizləri bura yığmaq, dəvət olmaq ondan ibarətdir ki, xalqımızın, cəmaatımızın sabahların hər hansı bir bilməməkdən böyük bir ziyan içərisində olmasının qarşısının alınması. Bu sahədə Dövlət Yanğın Nəzarəti Xidməti ilə birgə fəaliyyətin səmərəli olduğunu bildirib. Sonra Dövlət Yanğın Nəzarəti Xidməti Aran Regional Dövlət Yanğın Nəzarət İdarəsinin rəisi Elnur Babayev çıxış edərək, son illər yanğın təhlükəsizliyi ilə bağlı aparılan tədbirlərdən, elektrik və qaz təsərrüfatından istifadə zamanı, qüvvədə olan normativ sənədlərin tələblərinə riayət olunmasından, yanğınların söndürülməsində mühüm rol oynayan su mənbələrinin vəziyyətindən, ilkin yanğın söndürmə vasitələrlə təchizatdan avtomatik yanğın xəbər verici və yanğın söndürmə qurğularının əhəmiyyətindən bəhs tədbirlərinə rəğmən ötən ilin aprel, iyun ayları ərzində yenə də yanğın hadisəsinə çıxış dayı Göyçay rayonunda 71 yanğın hadisəsinə çıxış olmuş. Seminar müşavirədə rayon ərazisində açıq sahələrdə yanğın təhlükəsi yaradan quru ot, kol, kos, məişət tullantılarının vaxtında təmizlənməsi ilə əlaqədar aidiyyəti təşkilatlar qarşısında məsələlər qaldırılıb. Yanğın təhlükəsizliyi ilə bağlı müvafiq qaydalar izah olunub. Yerli idarəetmə orqanları tərəfindən də əhali arasında sözü gedən sahəyə dair maarifləndirmə işlərinin aparılmasının vacibliyi diqqətə çatdırılıb. Tədbirdə mövzu ilə bağlı geniş müzakirələr aparılıb. Zəruri tövsiyələr verilib. Hep suallar cevablandırılıb. Yemək içmək üçün, istənilən məqsəd üçün, açıq otdan istifadə edilir. Şirə kanalları, bir balıq tutmaq üçün özünə yer düzəlir. Ən faciəli tərəfi yanğının baş verməsi, bilirsiniz mi? Qəsdən törədilməsi ilə bərabər, külək yavaş əvəlidir.